Vaxtınız xeyir, Realın Avropa Bürosu xəbər verir. Avropada təbii fəlakətlər səngimək bilmir. Türkiyədən sonra Yunanıstanda və İtaliyada yanğınlar baş verib, Avropanın cənub-şərqini cənginə aldı. Yanğınlar Yunanıstan və İtaliyada meşə yanğınları səbəbindən yaralıların olduğu da bildirilir və hər iki ölkənin yanğın söndürənləri yanğınları nəzarət altına almaq üçün çalışırlar. Ancaq buna nə qədər nail olurlar? Hələlik ki, çox da nail ola bilmirlər. Çünki hər iki ölkədə davam edən isti hava şəraiti yanğınları nəzarət altına almaqda maneələr törədir. Yunanıstanda isti hava şəraiti hələ bu həftənin sonuna qədər davam edəcəyi bildirilir və meteoroloqlar tarixi bir istilik yaşayırıq deyə deyirlər. Bundan başqa Rodos adasının bir hissəsi elektriksiz qalıb hazırda, çünki meşə yanğınları elektrik stansiyalarını da sıradan çıxardıb. Səlahiyyətlilər yanğınların yayılmasından qorxduğu üçün isti hava şəraiti ilə əlaqədar olaraq bir neçə kəndi Yunanıstanda boşaltmaq istəyirlər və sakinlərə xəbərdarlıq da edirlər bununla bağlı. Çünki önümüzdəki həftədə də istilərin daha da dərəcəsinin yüksələcəyi gözlənilir. İtaliyada yanğın söndürmə briqadasını isə keçən həftə sonu Sisiliyada 250, Apula və Kalabriyada isə yanğınlarla bağlı 800-dən çox çağırış edilib. Həmin bölgələrdə də evlər, çimərliklər və otellər boşaldılıb. İtaliyanın Pescara şəhərində meşə yanğınları nəticəsində isə 5 nəfərin yaralandığının xəbərini verdi İtaliya mediası və onu da bildirdi ki, yaralananlardan 3 nəfəri isə evlərində baş verən yanğını söndürərkən xəsarət alıblar. Yanğın Romanın təxminən 150 kilometrlik şərqindəki şəhərdə 53 hektarlıq bir parkda baş verdi və sürətlə yayılmağa başladı. Elə ona görə də həmin bölgədə manastırdakı rahiblər daxil olmaqla qocalar evinin sakinləri ilə birlikdə 800-dən çox insan təxliyə edildi. Bir məktəb və bir neçə avtomobilin yandığının xəbəri var. Pescara bələdiyyəsi duman səbəbindən biz həmin bölgədə evləri boşaltmağa çalışırıq. Çünki insanların bundan zərər çəkməsini istəmirik və istəyirik ki, zərəri ən minimum səviyyədə saxlayaq. Bundan başqa həmin şəhərin Pescaranın rəhbərliyi Romadakı hökumətdən də kömək istədi. Yanğınlar bəzi bölgələrdə nəqliyyatın hərəkətini də dayandırdı. Bundan başqa Adriatik sahili boyunca dəmir yolu gedən qatarların hərəkətində də dünəndən başlayaraq fasilələr meydana gəldi. Yolların ödənişli keçidlərində isə İtaliyada bağlı olduğu üçün həmin bölgəyə gedən ödənişli keçidlər İtaliya yollarında çox böyük tıxaclar var. Belə demək olarsa, Avropa bu il gərçəkdən də bu yayı çox qəzalarla, təbii fəlakətlərlə keçirdi. Sel daşqınlarından sonra yanğınlar da artıq məcrasından çıxır və təhlükəli vəziyyət davam edir. Bütün Avropa ölkələrində, İtaliyada, ondan başqa İspaniyanın özündə, Yunanıstanda olan turistlər artıq evlərinə qayıtmağa tələsirlər, çünki artıq Avropanın bir çox bölgələri təhlükəsiz deyil. İtaliyada da baş vermişdi Como şəhərində və orada da turistlər öz tətillərini yarımçıq qoyub evlərinə qayıtmağa məcbur olmuşdular. Avropa Komissiyasından da xəbərim var. Avropa Komissiyası Türkiyəyə yardım elan etdi. Yanğınların söndürülməsində kömək üçün ölkəyə 2 İspan yanğın söndürmə təyyarəsi və Xorvatiyadan yanğın söndürmə təyyarəsini göndərdi. Komitə misli görülməmiş meşə yanğınlarından narahat olduğunu bildirdi. Türkiyəyə başsağlığı verdi və Avropa Komissiyası daha çox kömək təklif etməyə hazırıq dedi İtaliya üçün. Sonda isə onu demək istəyirəm ki, Türkiyənin cənubunda, İtaliyada və Yunanistanda baş verən meşə yanğınlarının əsas səbəbi kimi qlobal istiləri göstərir BMT-nin metroloji təşkilatı və onun yaydığı bir xəritədə isə onu görürük ki, önümüzdəki həftələrdə hər üç ölkədə hava istiliyi getdikcə daha da artacaq və elə ona görə də hər yanğınların daha da sürətlənəcəyinin xəbərdarlığını edirlər. Bundan başqa mütəxəssislər onu da bildirirlər ki, Afrikadan gələn isti hava dalğası əgər önümüzdəki həftədə davam edərsə, bu 1980-ci illərdən bəri ən pis hava dalğası kimi qiymətləndirilə biləcək Avropa üçün.
Hələ ki məndə olan Avropadan xəbərlər bunlar idi. Siz sərəyala baxmağa davam edin, gözünüz bizdə olsun.